Ukrayna rəsmi şəxs səviyyəsində Putinin xəstəliyi barədə açıqlama yayıb. Oxu24.com xəbər verir ki, Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəisi Kiril Budanov ABC News-ə müsahibəsində Rusiya Prezidenti Vladimir Putinin gözlənilməz ölümünə və müharibənin bitməsinə ümid etdiyini bildirib. Əlbəttə, o uzun müddətdir ki, xəstədir. Budanov jurnalistin Putinin xəstə olub olmaması ilə bağlı sualına cavab verib. Onun sözlərinə görə Putində ağır xəstəlik var. Biz bunu sadəcə olaraq bilirik insanlardan, mənbələrdən. Budanov vurğulayıb. O həmçinin əmin olduğunu bildirib ki, müharibə Putinin ölümünə qədər bitməlidir.